Salam aleyküm, hardayam? Hökməli Qob yolundayam. Vidalamaki tərəf yola yaxın bir dənə gəlmişəm. İki otaqlı ev çəkməyə. Qazı, suyu, işığı, dövlət kanalizasiyası hamısı var. Ev kürsülüdür. Bura kürsüsü burada bilinir. Burada gəldi. Şimdi nə hamamı da çəkməyəm. Bu açıq. Olsun da. Bu təmir edikisi. Burada gəldi. Burada zavodu, burada kukunasıdır. Həyəti, bura həyətidir. Burada həyəti var. Palkasmalı həyəti var bura. Burada da yatağı da.